Azərbaycan xalqının mədəni tarixi irsi hesab edilən tarix mədəniyyət abidələrinin mühafizəsi. Bəzi vəzifəli şəxslərin öz maraqları naminə bu sahədə dövlətin qanunla qorunan mənafelərinə zərər vuran, hakimiyyət orqanlarının fəaliyyətinə kölgə salan hüquqi zidd əməllərinin qarşısının alınması istiqamətində Dövlət Təhlükəsizliyi Xidməti tərəfindən müvafiq tədbirlər həyata keçirilib. Aparılan araşdırmalarla Azərbaycan Respublikasının Mədəniyyət Nazirinin müavini Bayramov Rafiq Yasinoğlu və Mədəniyyət Nazirliyi yanında mədəni irsin qorunması, inkişafı və bərpası üzrə dövlət xidmətinin rəisi Sultanov Zakir İmranoğlunun vəzifə səlahiyyətlərindən qəsdən qulluq mənafeyinə zidd olaraq istifadə edib, cəmiyyətin və dövlətin qanunla qorunan mənafelərinə, vətəndaşların hüquqlarına mühüm zərər vuran çoxsaylı qanunla zidd əməllərə yol vermələrinə dair məlumatlar təqdim edib. Dövlət Təhlükəsizliyi Xidməti tərəfindən 2020-ci ilin mayın 8-də məhkəmənin qərarı əsasında Rafiq Bayramov və Zakir Sultanovun xidməti və yaşadıqları ünvanlarda əməliyyat istintaq tədbirləri həyata keçirilib. Həmin ünvanlara keçirilən baxış zamanı Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinin vəzifəli şəxslərinin qəbul etdikləri pul vəsaitlərinin məbləğlərinə dair müxtəlif qeydlər, ayrı-ayrı valyutalarda saxlanılan pul vəsaitləri, iş üzrə əhəmiyyət kəsb edən digər sənədlər və maddi sübutlar aşkar edilərək götürülüb. İstintaq araşdırmaları zamanı Azərbaycan xalqının çoxəsirli mədəni irsi və sərvəti olan tarixi abidələrin və mədəniyyət nümunələrinin qorunması, bərpası, rekonstruksiyası və mühafizəsi üçün zəruri işlərin görülməsi məqsədi ilə Azərbaycan Respublikasının dövlət büdcəsindən ayrılan vəsaitlərin bir hissəsinin Zakir Sultanov tərəfindən müntəzəm olaraq mənimsənilməsinə əsaslı şübhələr müəyyən edilib. Biz bağlamışdıq, bununla təxminən 11 milyon civarında bir kontraktımız vardı. Cəmi cümlədən ödənilən 7 milyona yaxın bir məbləğdir. Ondan 500 min pul yəni vermişdi. Kim vermişdi? Şamxalqı. Sizə vermişdi? Yəni vermişdi, bəli. Bizim layihəmiz İrəvan Dram Teatrının olub 11 milyon orada müqavilə qiyməti olub. 11 milyonun 6 milyonu bizim Pramide EFR ödənilib həmin mədəni irsin qorunmasının xidmətinin idarəsi tərəfindən 6 milyonun indeksinə çıxandan sonra 4 milyon nə qədər təqribi pul. Onu da 20%-ni, yəni 900 min manatı aktiv avadanlıq adı altında Atqaf Zakir Sultanova öz xidməti otağında vermişəm. Onlar Aşır Buzoldağının ev muzeyi Tovuzda, Mirdan Tovuz Mədəniyyət evi. Ümumiyyətə nə qədər pul çəkildi bu adəsə? Onlar bu son müddətdə 6 milyona yaxın bir vəsait köçürdü. 750 milyon pul çatdırılmışdı. Davam edən cinayət işi üzrə mədəni irs hesab edilən xüsusi arxitektura, memarlıq üslubuna malik binalarda rekonstruksiya işlərinin aparılmasına maddi maraq müqabilində vəzifə səlahiyyətlərindən istifadə edərək razılıq verilməsi ilə bağlı əldə olunan məlumatlar araşdırılır. Xidmət rəisimiz Zakir Sultanov müəyyən edirdi. Mən də cəhv həmin vətəndaşlara deyirdim. Vətəndaşlar da nə verirdi, aparıb çatdırırdı mənə. Həmçinin araşdırmalar nəticəsində Rafiq Bayramov tərəfindən Mədəniyyət Nazirliyinin regional idarələrinin rəhbərləri vasitəsilə rayonlarda fəaliyyət göstərən musiqi məktəblərində müəllimlərin adına artıq tədris saatlarını rəsmiləşdirilərək bunun müqabilində onların əmək haqlarından tutulan vəsaitlərin, habelə müxtəlif qanunsuz yollarla əldə edilən digər vəsaitlərin hər ay toplanaraq ələ keçirilməsinə əsaslı şübhələr müəyyən edilib. Məni öz kabinetinə çağırdı və tapşırıq verdi ki, bütün mənə tabi olan musiqi məktəblərində, mən tapşırım musiqi məktəblərinin direktorları ki, onlar tapşırsınlar öz müəllimlərinə, artıq saatlara görə həm bir məbləğ yığılsın. 9 min mən hər ay Rafiq Bayramovu verirdim. O maaşlar qalxılandan sonra bu məbləğ değişildi. Ümumi oldu Rafiq Bayramovu mən hər ay 14 min pul gətirirdim, 11 min pul gətirirdim. 20 musiqi məktəbinin 15 ilin Bayramov göstərişindən 5 məktəb pullar yığırdı. Hər məktəbdə 1000 manat pul yığılırdı və 9 min Rafiq Bayramova yığılmış pulları Rafiq Bayramova mən təmin edirəm. Onun
iş mutlaka mekanizmde. Rafiq müəllim nazırlarına mən çağırdı, dedi ki, biz vəsait vermək lazımdır, tədbirlər plan keçirilir. Biz 12.000 civarında məsləhət bildi ki, biz məktəblərə əlavə dərs saatları verilsin və oradan məktəblərdən həmin vəsait yığılsın. 15 idarə var idi. Bunların hamısı belə deyək, təxminən ay ərzində bütün o ümumi ölçüsə 60 min manat miqdarında olurdu. Respublika ərazisindəki musiqi məktəblərinin, mədəniyyət evlərinin, kitabxanaların, rəsim məktəblərinin, qalereyaların, klubların, muzeylərin və s. mədəniyyət müəssisələrinin tikintisi, cari və əsaslı təmir işlərinə görə ayrılan dövlət vəsaitlərinin bir hissəsinin Rafiq Bayramov tərəfindən şəxsən və Mədəniyyət Nazirliyinin regional idarələrinin rəhbərləri vasitəsilə müntəzəm olaraq nağdlaşdırılıb mənimsənildiyinə dair məlumatlar əldə edilib. Rafiq Bayramov tərəfindən sifarişlər olub və bu sifarişlərin müqabilində müxtəlif illər nəticəsində müxtəlif sxemlərlə 20% və daha yüksək faizlərlə 290 min manata qədər vəsait Rafiq Bayramova geri qaytarılır. Keçirmiş tenderlərdə dəftərxana və Sarıxaçda regional idarəyə işləri görmək üçün əlavə dəyər vergisi çıxana sonra 10% atqat verilirdi. Verilməyən maddələr çıxana sonra dəftərxana ilə təmir maddəsində 100 milyon əlavə dəyər vergisi çıxana sonra vəsait olurdu. Tenderdə iştirak edən şirkətləri Rafiq Bayramov özü təyin edirdi. Rayonlarda müəyyən o cari təmir işləri aparması üçün nəzərdə vəsaitlər olur. Toplamda bütün rayonlar üzrə 1 milyon 500 min miqdarında vəsaitlər olur. İl ərzində 40-45 məsələ təmir olunurdu və bu bütün fəaliyyət nəticəsində o idarə rəisləri də 10% miqdarında nazirə verirlər bu dəstəkimizə. Hə, 1 milyon 500-dən 150 min vəsait təxminən olur. Bəzi hallarda şirkətlər var idi. O şirkətlər şirkət rəhbəri verirdi, bəzi hallar idarə rəisi mənə verirdi, akkumulyasiya oxşu. Rafiq Bayramov vəzifə səlahiyyətlərindən sui-istifadə etmə, mənimsəmə, vəzifə saxtakarlığı. Zakir Sultanov vəzifə səlahiyyətlərindən sui-istifadə etmə və mənimsəmə faktlarına görə Azərbaycan Respublikası Cinayət Məcəlləsinin müvafiq maddələri ilə təqsirləndirilən şəxs qismində cəlb edilərək barələrində məhkəmənin qərarı ilə həbs qətimkan tədbiri seçilib. Hazırda araşdırmalar davam etdirilir.